Hacı Nuran Hüseynovdan şok açıqlama. 10 ilə yaxındır ki. Teleaparıcı ailə qurmaması ilə bağlı səsləndirilən fikirlərə son qoydu. Hər şeyin öz vaxtı var. O, evlənməməsi ilə bağlı ilk dəfə danışdı. Yenə də nəzarətdəyim, həkimlərin nəzarətindəyim. Hüseynova mane olan səbəb sizi şoka salacaq. Ailə qurmaq, yəni cəzə vurmurdur. Birinci sənə dedim, ekskluziv toyu, sən qırıldırsın. Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Mənim toy nə yerdə qaldı, nə oldu? Ötən il müjdəni vermişdi, zindən heç bir xəbər yoxdur. Hələ, hazırlıqlar davam edir. Hələ də davam edir. Çox keçdi artıq, bir il keçib. Nə qismət. Ara tələsirsiniz, hər şeyin öz vaxtı. 9 mərtəbənin altında bir çörək tükanı var. Amma birdən-birə küçük o çörək tükanına çörək alsa, onda qırğın qiyamət olur. Amma hər kəs öz vaxtında tükür. Biri səhər, biri axşam alır, biri gün orta. Ona görə Allah da bütün hər bir insanın öz vaxtını tənzimləyir. Ona görə istəsək də, tələssək də nəyəsə, hər kəsin öz vaxtı var. Mahnı olur, Qorxan da olur. Hər kəsin öz vaxtı var. O, həkim nəzarətində olduğunu və bu səbəbdən də ailə qura bilmədiyini deyir. Mən 10 ilə yaxındır ki, sənə xayçı xəstəlikdən əziyyət çəkdim. Müalicə alıram, indi müalicə alıram və ona görə həkimlər tərəfindən əvvəlindən yəni, müalicəyə görə yəni, ailə qurmağa icazə verilməkdir. İllər keçib, əlbəttə ki, o vaxtdan yenə də nəzər etdiyim həkimlərin nəzərdindəyim. Bir müddət olardı, bunu olmazdı. Olar sürü vaxtlar var, hansı vaxtlar, mən qəbul edirəm. Hər şeyin öz vaxtı var. Hangi icazə verirlər də ailə qurmağınıza? Ha, belə şükür Allah hələ ki, bir şey demirlər ona. Qismətdən. Çox sağ olun, sağ olasın. Birinci sənə dedim, ekskluziv toyu, sən biləcəksən.